Dünya Bankı son hesabatında yazır ki, keçən il Ermənistan iqtisadiyyatı 2 şok yaşadı. Həm müharibə, həm də ki koronavirus pandemiyası yoxsulluq artdı, iqtisadi durum pisləşdi. Ermənistanda İctimai Fəal İşxan verdiyəndir ki, rəsmilər gələcək barədə şirin vədlər versələr də, durum yaxşı deyil. İqtisadiyyat vəziyyəti. İnsanların iqtisadi durumu pisləşib, çünki əsas tələbat malları çox bahalaşıb. Amma əsaslandıran yoxdur ki, bahalışma niyə baş verir. Valyuta o qədər də ucuzlaşmır baxı. Amma yemək-içmək daha çox bahalaşıb. 20-40% arası bahalışma var. Bundan başqa məsələn, taksi xidməti 100% bahalaşıb. Vladovskda zaprazna taksi ona udvoiləşib. Dünya Bankı bildirir ki, keçən il Ermənistan iqtisadiyyatı 7.4% kiçilib. Səbəb budur ki, istehsal olunan məhsulların xarici satışı azalıb. İnsanlar daha çox qənaət etməyə, daha az pul xərcləməyə başlayıb. Sənədə görə, bu vəzifiyə beynəlxalq maliyyə yardımları, o cümlədən beynəlxalq inkişaf fondunun yardımı Ermənistan iqtisadiyyatına dəstək olub. Ermənistanda siyasətşərhlü Ruben Mehrapyan deyir ki, həyat şəraiti pisləşənlər müharibədən daha çox birbaşa ziyan görənlərdir. Tekstə, doğuşum, posXyali xəzayətvar təsərrüfatlarını, evlərini itənlərin həyatında müharibə əks olunmaya bilməz, amma əhalinin əksər hissəsini müharibə birbaşa təsir etmədi. Amma pandemiya iqtisadiyyata daha ciddi təsir etdi. BMT-nin əhali fondunun da açıqlaması var ki, dünyanın hər yerində ərzaq qiymətləri artıb. Ermestanda bir tərəfdən də ölkənin xarici borcu artır, 8 milyard dollara çatıb. Ümumdaxili məhsulun təqribən 64 faizi həddindədir. Maliyyə naziri Atom Janjukyan deyib ki, bu göstərici qarşıdakı 5 ildə 60%-dən aşağı düşməlidir ki, onu idarə etmək mümkün olsun. Yeravan mənzilli iqtisadi təhlilçi Tadevos Avetisyan Azadlıq Radiosuna deyib ki, xarici borcun 5 il ərzində azalacağına şübhə elyir və bir çox məsələlər ölkədəki siyasi sabitliklə bağlıdır. Armenistan hökuməti konkret vədlər verir. İqtisadiyyat naziri Vahan Korebian deyib ki, hökumət 3 yeni sənaye zonası yaradacaq. Bunlardan ikisində İranın sənaye müəssisələri fəaliyyət göstərəcək. Yeni seçilmiş Nikol Paşinyan hökuməti deyir ki, beş il ərzində iqtisadiyyatı 7% böyüdəcəklər. Bu il həmçinin Avropa Birliyi beş il ərzində Sünik bölgəsinin inkişafı da daxil olmaqla Ermənistana 1.5 milyard avrodan çox pul ayırdığını bildirib. Ermənistan keçənlən Azərbaycanla 44 günlü müharibədə 90-cı illərdə işğal etdiyi ərazilərin çox hissəsini itirib. Bu ərazilərlə birlikdə Azərbaycan Qarabağ-ın mənbət torpaqlarının, əkin sahələrinin də çoxuna nəzarəti bərpa eliyib. Üstəlik Qarabağdakı bir çox elektrik stansiyaları da Azərbaycan ordusunun nəzarətinə keçib. Bu ərazilərdə əkilən taxıl, əldə edilən enerji Qarabağdakı separatçı rejimlə bərabər Ermənistanın da tələbatının bir hissəsini ödəyirdi.